Bu gün sülh sazişinin mətni üzərində iş birbaşa olaraq Bakı ilə İrvan arasında aparılır. Bu fikirləri Azərbaycan Respublikası prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hekmət Haciyev Almaniyanın Berliner Zeitung qəzetinə müsahibəsində deyib. Həmçinin o qeyd edib ki, hər bir formatın öz üstünlükləri var və onların effektivliyini müqayisə etmək düzgün olmazdı. Müxtəlif mərhələlərdə müxtəlif formatlar bizə irəli getməyə imkan verib və biz iştirak edən bütün vasitəçilərə minnətdarıq. Məkan bizim üçün önəmli deyil, ən əsası nəticədir. Biz nəticəyönlü danışıqların tərəfdarıyıq. Statun sonu. Əlbəttə, Bakı ilə İrəvan arasında danışıqların birbaşa aparılması müsbət tendensiyadır. Bu həm də onu söyləməyə əsas verir ki, 3-cü ya da 4-cü tərəflərin vasitəçiliyinə ehtiyac yoxdur. Üstəlik kənar tərəflərin iştiraki sülh prosesinin sürətlənməsindən daha çox uzadılmasına yol açır. Bu isə heç bir halda lazım deyil. 2023-cü ildə Azərbaycan-Ermənistan arasında Moskvada, Brüsseldə üçtərəfli görüşlər keçirilib. Keçirilən görüşlər iki ölkə arasında sülhə nail olmaq məqsədi daşıyıb. Ötən ilin 19 sentyabr tarixlərində Azərbaycanın həyata keçirdiyi antiterror tədbirlərindən sonra Azərbaycan Ermənistan arasında sülh sazişinin bağlanmasını aktiv fazağa gətirib. Sonrakı mərhələdə keçirilən görüşlər iki tərəflə xarakter daşıyır. Politoloq Mətin Məmmədlinin sözlərinə görə danışıqların birbaşa aparılmasında razılaşdırılmayan müəyyən məsələlər də var. Hesab edirik ki, bu razılaşdırılmayan məsələlər də qısa müddət ərzində öz həllini tapa bilər. Ona görə də biz 2024-cü ildə böyük Bizlə daxil oluruq ki, hələ də nəhayət ki, kölkə arasında sülh müqaviləsi imzalanıla bilər və sülh müqaviləsinin imzalanması üçün də ciddi bir siyasi zəmin formalaşıb. Yəni bu nöqbədə nəzərə almaq lazımdır ki, 19-20 sentyabr tarixlərində Azərbaycan olsun keçirdiyi uyuşduran antiterror tədbirlərindən sonra bölgədə şəqirqan ermənlər birləşmələri təşkilat edilib, qondarma cəmiyyət rejimi Şuquta uğrayıb, yəni əsas maneələrdən biri idi, yəni həm tarixhə qədər Ermənistan və Azərbaycan arasında danışıqlar prosesində. Yəni o amil də aradan qaldı və tarixi bir fürsət formalaşıb və düşünürəm ki, hər halda əvvəldə də qeyd etdiyimiz kimi kölkə yaxın perspektivdə yekun sülh müqaviləsini imzalaya bilər. Müsahibim iki ölkə arasında birbaşa danışıqların aparılmasında diqqət çəkən məqamı da qeyd etdi. Tərəflər vasitəçilər siz daha tez anlaşa bilirlər və onun ə, məsələn xüsusilə mən 7 dekabrda Azərbaycan prezident administrasiyası ilə Ermənistan baş nazir aparatı arasında əldə olunmuş razlaşma xüsusunu qeyd etmək istərdim ki, məsələn razlaşma da heç bir vasitəçi olmadan əldə olunub. Yəni tərəflər arasında. Yəni bu onun göstəricisidir ki, qeyd etdiyim kimi tərəflər vasitəçilərsiz də Ə, ciddi uğurlar əldə edə bilərlər. Hər halda ehtimallar və gözləntilər onu deməyə əsas verir ki, Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin bağlanması heç də uzaq deyil. Hazırda tərəflər arasında danışıqlar davam etdirilir.